şəhərimiz azad olsun. Bu Zəhranın abidəsi uzad olsun. Biz de Azərbaycan xalqının bu taxı göstərməz. Erməni qopisi ordumuzun süsusiyyətini görür, ordumuza qarşı müqamət göstərə bilmir. Dinc əhali yatır. Zəhli ordumuz var, zəhli qüvvəli ordumuz var. Qüdrətli, şöhrətli prezidentimiz var. Onu arxalanırıq. Ona dəstək oluruq. Öz torpağımızı boşaltmayacaq. Erməni genosidləri bilsin ki, biz öz torpağımızı boşaltmayacaq. Qan bahasını orada torpağımızı boşaltmalıyıq. Özümün 48 yaşım var. Bir dəqiqə mən silahı sarılıb torpağımı orada canımı verməyə mən hazıram. Dövlətimizin bayrağını bütün dünyada bərqərar eləsin, üzə eləsin. Allah elimizi, obamızı, cəmatımızı var eləsin inşallah. Ki, bu dar gündə, çətin gündəki insanlar bildilər. Aprel döyüşlərində də yenə də ordu ilə xalqın vəhdəti, birliyi bir daha onu sübut elədi. Prezidentimiz, mən təşəkkür edirəm. Absolutno. Ayol təşkilatı bu işlə güclü maraqlandı. Hamısını yəqincə öz yer. Yəqin ki, bu balaca zəhramız təsir edici zərbət xalq üçün. Ona görə də ki, bütün xalq, nəinki xalq, bütün dünya bu işlə maraqlandı. Xalqa sözüm odur ki, mənə tək qoymadılar bu atınlar. Düzdür. Mən anam da olsa, balam da olsa qürur verib ki, şəhid oldular. Bu torpaq uğrunda şəhid oldular. Gün gələcək bunların o şəhidlərin qanın ermənilərdən biz özümüz alacaq. Bu gün yaxındır. Zəhra yuxunuza gəlir mi? Gəlir mi Zəhra, ananız yuxunuza gəlir mi bu günlərdə? Gəlir, niyə gəlmir? Gecə Zəhra kimi mən bunlarda. Ana heç vaxt yaddan çıxmaz. Bir oğul üçün ana hər şey deməkdir.